Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Deputat İtibar Əliyev özünün Facebook hesabında Azərbaycan Milli İlimlər Akademiyasının prezidenti Ramiz Mehdiyevi sərt tənqid edib. O, Mehdiyevin Azərbaycan elmini bataqlığa sürüklədiyini deyib. Deputat bildirib ki, Ramiz Mehdiyev institut direktorları ilə icra başçısı kimi davranır. Eyni zamanda o, Mehdiyevi savadsızlıqda ittiham edib. Bildirib ki, prezident administrasiyasında işlədiyi dövrlərdə o, öz adına kitablar yazdırılmış. Özünün fəlsəfi bilikləri çox aşağıdır. Baxmayaraq ki, özü ixtisasca filosofdur. Deputat eyni zamanda akademikin göstəricisində bir nəfər də olsun yetişdirməsinin olmadığını deyib. Deputat İtibar Əliyev öz statusunda həmçinin Ramiz Mehdiyevin ailə üzvlərinin akademiyada yaratdığı şəraitdən danışıb. O deyib ki, Ramiz Mehdiyevin qızı Kamilə Əliyeva Bakı Dövlət Universitetinin Psixologiya üzrə Müdafiə Şurasının sədridir və müdafiələrin rus dilində aparılmasını təkid edir. Buna səbəb isə onun Azərbaycan dilini bilməməsidir. Mehdiyevin həyat yoldaşı Galina Yuryenyeva isə Riyaziyyat Fakültəsində kafedra müdürüdür. Eyni zamanda o, Müdafiə Şurasının sədridir. Deputat bildirib ki, universitet rəhbərliyi onun arvadı və qızına kafedra əvəzinə rezidensiya yaradıb. Dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin aylıq vəzifə maaşlarına əlavələr edilib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Belə ki, dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda bilavasitə ixtisası üzrə çalışan işçilərə bu qərarın 1-18 nömrəli əlavələrində qeyd olunan vəzifə maaşlarına elmlər doktoru elmi dərəcəsi üzrə 100 manat, fəlsəfə doktoru elmi dərəcəsi üzrə isə 60 manat əlavələr ödəniləcək. Bəs bu qərardan yararlanan Heydər Əliyev mərkəzinin işçilərinin aylıq vəzifə maaşları nə qədər olacaq? Belə ki, mərkəzin direktorunun aylıq maaşı 3012 manat, mərkəzin direktorunun müavininin maaşı 2772 manat, aparat rəhbərinin gəliri 2472 manat, departament direktorunun gəliri 2136 manat, mərkəzin direktorunun müşaviri 2016 manat, mərkəzin direktorunun köməkçisi, departament direktorunun müavini 1956 manat, şöbə müdiri 1836 manat, baş mütəxəssis, kompüter mütəxəssisi, baş mexanik, baş energetik 1626 manat, aparıcı mütəxəssis, mühəndis 1506 manat, mütəxəssis 1296 manat, elektrik, sürücü, operator 1206 manat, xadimə isə 876 manat maaş alacaq. Prezident İlham Əliyev bugün Abşeron rayon və Nərimanov rayon icra başçılarının vəzifədən azad edilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən, Abşeron rayon icra başçısı İradə Gülməmmədova və Nərimanov rayon icra başçısı Abdin Fərzəliyev vəzifələrindən azad olunub. Prezidentin bir digər sərəncamı ilə Abdin Fərzəliyev Abşeron rayon icra hakimiyyətinin başçısı təyin edilib. Prezident bugün eyni zamanda yeni səhiyyə nazirini təyin edib. O, bununla bağlı müvafiq sərəncam imzalayıb. Sərəncama əsasən, Teymur Musayev Azərbaycanın yeni səhiyyə naziri təyin edilib. Xatırladaq ki, Musayev səhiyyə nazirinin birinci müavini vəzifəsində çalışırdı. Daha sonra o, səhiyyə nazirinin vəzifələrini müvəqqəti icra etmişdi. Fevral ayının 2-sindən Türkiyədən Ermənistana müntəzəm uçuşlar başlayacaq. Bu barədə məlumatı Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri məlumat verib. Uçuşlar Sabiha Gökçen Havalimanından Türkiyənin Pegasus şirkəti tərəfindən həftədə 3 dəfə həyata keçiriləcək. Ermənistanın Fly One Armenia və şirkətində isə İstanbul və İravan arasında 3 uçuş həyata keçirməyə icazə verilib.
Qazaxıstanda ömürlük vəzifələr ləğv olunacaq. Bununla bağlı qanun layihəsi artıq parlamentə göndərilib. Yeni qanun əsasən artıq Qazaxıstanın birinci prezidenti Nursultan Nazarbayev Qazaxıstan Xalq Assambleyasında və Təhlükəsizlik Şurasında ömürlük sədirlik hüququnu itirəcək. Qazaxıstan parlamentinin deputatı Kanat Nurov deyib ki, Qazaxıstan Respublikasının birinci prezidenti Elbaşı Qazaxıstan Xalq Assambleyası haqqında və Qazaxıstan Respublikasının Təhlükəsizlik Şurası haqda konstitusiya qanunlarına bütün zəruri düzəlişlər senata göndərilib. Dəyişikliklərə əsasən müvafiq hüquqlar şəxsiyyətinə görə deyil, vəzifəsinə görə təyin ediləcək. Və sonda vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında yanvarın 20-sində hava yağıntılı olacaq, sulu qar, bəzi yerlərdə qar yağacaq. Xidmətin verdiyi məlumata görə şimal-qərb küləyi saniyədə 15-20, ara 1, hətta 25-30 metrədək güclənəcək. Havanın temperaturu günün birinci yarısında 3 dərəcəyə dək isti, axşam isə 0 dərəcəyə enəcək. Azərbaycanın şimal və qərb rayonlarında yanvarın 20-sindən 21-nə dək hava şəraitinin yağıntılı olacağı, bəzi yerlərdə sulu qar və qar yağacağı gözlənilir. Qərb küləyi ara 1 15-20 metr saniyə, bəzi yerlərdə 25-30 metr saniyə dək güclənəcək. Şaxtalı hava şəraiti ilə əlaqədar rayonlarda yolların buz bağlayacağı da ehtimal edilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.